Gördüler bu işi. Ona göre de yine arkasında dayan. Mən Şəmşir Beldar Kəmaləddinoğlu, Əllərin Hüquqları Müdafiə Cəmiyyətinin sədriyim. Mən bir kəlmə onu demək istəyirəm ki, 2002-ci ildən Azərbaycan Keçmiş Körlər Cəmiyyətə, indiki Gözdən Əllər Cəmiyyətinə, 2002-ci ildən Abdullayev Semyar qeyri-qanuni rəhbərlik edir. Və onun rəhbərlik etdiyi dövrdə cəmiyyətin demək olar ki, bütün əmlakı dağılmış, mənimsənilmişdir. İndi də bu sonuncu qurultayla əlaqədar eşitmişəm ki, orada da müəyyən mübahisələr olub, müəyyən çəkişmələr olub. Ancaq heç orada eşitdiyimə görə deyir, hesablama say komissiyası da olmayıbdır. Bu necə yenə seçilib, necə oturur bilmirəm. Ancaq cəmiyyətdə mən yəni razı qalmadığım, eşitdiyim çox şeylər olur ki, cəmiyyətin sonuncu kombinatı yerləşən yeri Sevinç MMC deyilən bir ev tikmək şirkətindən müqavilə bağlayıblar. Onu da bayaq gördünüz ki, sənədlərlə uşaqlar deyir ki, heç həmin dövrdə Semyar Abdullayev Ədliyyə Nazirində cəmiyyətin sədri kimi qeydə də alınmayıbmış. Və oradan müqaviləyə görə 75 ev cəmiyyət üzvlərinə verilməli idi. Ancaq indi elə kim gedirsə Semyarın yanına deyir, orada bir dənə də ev yoxdur. Gedin, Sosial Xidmətlər Agentliyi ev verir əllərə, gedin oradan versinlər. Bizim gözdən əllərin də belə baxanda bəziləri işləyir yaxında Nərmanovda. Onlar ev verir çox uzaqdan, birinci qrup gözdən əllərdir, gedə də bilmirlər, gələ də bilmirlər, çox çətinlik yaranır onlara. Yenə işləməsə, deyəsəm ki, bəziləri işləməsələr, haradasa gedər Sumqayıtın o başıdır, haradasa oturar. Belə ki, çox çətindir gözdən əllər. Siz qurultayla bağlı dediniz. Qurultay nə vaxt keçirilir və burada iştirak edənlərdən həmin qurultayda nümayəndə olub olanları var mı? O barədə burada Vəfadar Novruzov iştirak edibdir. Vəfadar Novruzov daha yaxşı bilər. Mən Novruzov Vəfadar Aydınoğlu, birinci qrup Gözdən Əlil, tarix müəllimi. Deməli, bildirmək istəyirəm ki, dekabr ayının 22-sində məlum oldu ki, Sumqayıt Şəhər Gözdən Əlilər Təşkilatında xəlvəti konferans keçirilir. Konferansa biz bir qrup Gözdən Əlil gedərək, cəmiyyətin konferansda iştirak edən Mərkəzi Nəzarət Təftiş Komissiyasının sədri, quldurların başçısı Qarabəylərov və bu quldurların daha böyük anakondası Səmir Abdullayevi burada gördük. O bizi görəndə çox böyük təşvişə düşdü və qurultayın gizli keçirilməsinin baş tutmamağından xeyli narahat oldular. Və qurultayda, konferansda bir çox cəmiyyət üzvləri Respublika Gözdən Əlilər Cəmiyyətində və Sumqayıt Şəhər Təşkilatında yeyintilərdən, onların əmlaklarının satılıb mənimsənilməyindən və yaxud özünün küləşdirilməyindən narazılıq etdikdən sonra Səmyar Abdullayev məcburi surətdə konferansı təxirə saldı. Bundan sonra Respublika Gözdən Əlilər Cəmiyyətinin bütün üzvlərindən xəbər yayıldı ki, bugünə qədər, yəni dekabrın 22-sinə qədər artıq Respublikanın bir çox Gözdən Əlilər təşkilatlarında konferanslar keçirilib gizli və xəlvəti formada. Biz dekabr ayının 27-sində Ədliyyə Nazirliyinə təxminən 150 nəfərin imzası iştirakı ilə müraciət elədik ki, qurultay təxirə salınsın. Qurultayın vaxtı bir neçə ay uzadıldıqdan sonra yenidən qurultay demokratik formada keçirilsin. Və bununla əlaqədar elə həmin tarixdə Prezident Administrasiyasına da müraciət elədik. Ayın 28-sində Ədliyyə Nazirliyi və Prezident Administrasiyasına müraciət eləyəndən sonra mənə yalnız təkcə mənim özümə qurultaya getmək barədə dedilər, sənə icazə verilir, sən qurultaya gedəsən.
Bu zaman bizim qurultayda bir çox nümayəndələr vardı. Ülvi Məmmədov, Ruslan Şahverdiyev, Azər Abdullahzadə, Nazlı Əliyeva, Tofiq Balayev və bir çox nümayəndələr qurultayda nümayəndə kimi iştirak etmək məqsədi ilə və bir neçə gözdən əlində bu qurultayın xəlvəti keçirtməyindən narazı olduğunu bilərək qurultayın keçirdiyi Sahil Park otelin qarşısına gəldilər ki, xahiş edirik, bizim də qurultayda dinləyici formasında iştirak edəməyimizi təmin edeyim. Bu zaman Səmiyar Abdullayevin qoçu dəstələri bu gözdən əlillərə hücum edərək orada böyük bir ixtişaş yaratdılar ki, gözdən əlillər bu qurultayda iştirak etməsinlər. Hətta qanuni formada özlərinin seçdiyi qurultay nümayəndələri belə. Düzdür, onların heç birisi qanuni deyildi. Qurultayın təşkil olunması özü də belə qanunsuz idi. Amma qurultaya nümayəndə kimi qəbul etdikləri şəxsləri belə qurultaya buraxmadılar. Və 37-ci polis bölməsinin heyətin dəvət elədilər. Gözdən əlillərə qarşı çox dəhşətli formada kobud münasibət göstərildi. Onları itələdilər, yerə yıxdılar, sürüdülər. Onlara qarşı təcavüz göstərərək onları 37-ci polis bölməsinə apardılar ki, Səmiyar Abdullayevin gizli və xəlvəti keçirtmək istədiyi, özün sədr elan eləmək istədiyi qurultay nəhayəti baş tutsun. Bu zaman mən içəri daxil oldum və dinləyici formasında oturdum, əyləşdim. Qurultay artıq başlamışdı. Cəmiyyət sədri orada çıxışı zamanı bildirdi ki, qurultay öncəsi otelin qarşısında ixtişaş baş verib. İxtişaşın tərəfi olduğunu özü bildirmədi. İxtişaşı qurultaya gəlmək istəyən və qurultayda iştirak etməyə özünün dəvət elədiyi şəxslərin buraxılmamağı ilə bağlı heç bir məlumat vermədi. Bildirim ki, qurultay dövründə Səmiyar Abdullayevin çıxışları zamanında daim dövlətin qayğısından yararlandığını və bu qayğının güya biz gözdən əlillərə də əhatə elədiyini bildirirdi. Amma bildirmək istəyirəm ki, bu tam yalan və gözdən əlillərin boynuna qoyulmuş ən ağır bir yük idi. Özü yararlandı da. Eyni zamanda qurultay zamanı, qurultayda say komissiyası yox idi. Bu səs verən adamları kimlər saymalı olduğun heç bir şey müəyyən eləmədi. Və qurultay, hətta yerindən kimsə desə də ki, qurultayda tam tərkibdə səs verilib və yaxud qurultayda narazı adam yoxdur, hamı bir tərəf yoxdur. Bunu da birinci qrup gözdən əlillər görürlər. Əgər bunlar görürlərsə bu saymağı, hesablamağı, səs verməni, bunlar niyə birinci qrup əlildir? Deməli, burada say komissiyası yox idi. Sayan adamlar da yerdən yalancı məlumatlar verildi ki, hamı tam tərkibdə Səmiyar Abdullayevin sədri seçilməyinə səs verib. Qurultay tam qanunsuz, əsassız və yalanlarla dolu bir qurultay keçirdilər. Özlərin qeyri-qanuni sədri elan ediblər. Bu qurultay qanunvericiliyə və nizamnamiyə uyğun deyil. Çünki konferanslar özləri belə gözdən əlillərdən gizli keçirilib. Gizli keçirilən konferansların nəticəsində gizli qurultayın da iştirak etmək istəyən cəmiyyət üzvləri, gözdən əlillər də polisin gücünə oradan uzaqlaşdırılıb, polis bölməsinə aparılıb, bəzi adamlar orada xəsarət alıblar və bu təzyiq və güc tətbiqi nəticəsində bunlar qurultay keçirilirlər. Bu qurultay nə vaxt keçirilib, ayın neçəsi? 29 dekabr Ağ şəhərdə Sahil Park Oteldə. Bir ay olmaz əsələ. 2002-ci ildə də? Yox, sonuncu qurultaydan söhbət edir. O da keçən ilin axırı. Ha, sən 2 deyəndə 22-ni nəzərdə tutursan. Ha da, 2002-ci. Yəni qurultay tam qanunsuz, əsassız. Siz təsəvvür edin bir əlavə düzəliş verin fikrimə. Çöldən qurultayda iştirak eləmək istəyən adamlar hamısı ali təhsilli, müəllim və digər peşələrin sahibləri idi. İçəridə qurultayda iştirak edən adamlar, indi
Mən xahiş edirəm o qurultayın video baxışı olsun. O qurultayda nə qədər seçkinin doğru, düzgün və yaxud saxta keçirildiyi göz qabağında olar. İçəridə olan adamlar isə hamısı orta məktəbi oxumamış, orta təhsil savadına belə yiyələnmək qabiliyyəti olmayan, özü özünü ifadə eləyə bilməyən şəxslər qurultayda iştirak edir. 20 ildir eləyir da. Bəli, 20 ildir də bu belə davam edir. Bu qurultayın keçirilməsinin qeydə alınmasından biz tam narazıyıq və xahiş edir ki, bu qurultayın nəticələri qeydə alınmasın. Qurultayın nəticələrinin etibarsız sayılması ilə bağlı Ədliyyə Nazirliyinə müraciət etmişsinizmi? Bunu, yəni hüquq müstəvisində mübarizəniz necə davam edir? Məmmədov Elçin ikinci qrup gözlənir. Biz 27 dekabrda qurultaydan öncə də Ədliyyə Nazirliyinə şikayət eləmişdik ki, yəni qanunsuz qurultay keçirilir və hətta yerli rayon təşkilat komitələrində gizli səs vermələr olmuşdu. Əvvəlcədən müraciət etmişdi onlara, amma sonradan qurultay artıq qanunsuz qurultay keçiriləndən sonra biz müraciət etmişik 5 quruma. Prezident Administrasiyasına, Nazirlər Kabinetinə, Daxili İşlər Nazirliyinə, Bakı Şəhər Baş Prokurorluğuna və Ədliyyə Nazirliyinə. Ədliyyə Nazirliyinə biz ünvanladığımız müraciətdə həmən qurultayın qeydiyyatı almamasını onlardan xahiş etdik və hətta görüşdə də olduq. Onlar bizə bildirdilər ki, bizim onların yəni, qurultaylarını tanımamaq kimi, yəni bizim biz onu edə bilmirik. Siz məhkəməyə müraciət edin bunun üçün. Məhkəməyə müraciət edin yalnız məhkəmə qaydasında. Təbii ki, onlara bildirdi ki, məhkəmələr işi süründürür, uzadır. Siz qeydiyyata almamalısınız. Yəni gözlənilənlərin hüquqları burada pozulub. Gözlənilənlərin hüquqları burada pozulub. Ədliyyə Nazirliyi isə təbii ki, indi bir işə baxacağıq, sizə məlumat verəcəyik. Amma görürsən ki, ümumən sanki bunun əməllərini, bu qanunsuz əməllərini örtbas etmək istəyirlər. Ədliyyə Nazirliyində belə bizim müraciətə, bizim əhlilərin problemlərinə belə isti yanaşmırlar. Bəs məhkəməyə müraciət etmək fikriniz varmı? Məhkəmələrə müraciət edəcəksinizmi? Təbii ki, əgər biz bu müsbət nəticə olmasa, müsbət nəticələr olmasa məhkəməyə də müraciət edəcəyik. Yəni prokurorluğa da müraciət etmişik, Daxili İşlər Nazirliyində başqa digər əməllərə, əhlilərə qarşı olan zorakı hadisələrlə bağlı. Yəni hər bir qurumun bizə verdiyi cavablar adətən görsən ki, bu insanı müdafiə edir. Yəni bu qurumun, bu cəmiyyəti müdafiə edir. Biz də təbii ki, onun üçün çalışırıq ki, əhlilərin hüquqları pozulmasın. Yəni elə bir şəffaf seçkilər olsun ki, orada hansısa bir gəlib normal bir əhlilərin qayğısına qalan bir insan eləsin, əhlilərin hüquqları tapdalanmasın. Bax, belə bir sual meydana çıxır. Burada olan, burada toplaşan şəxslər Gözdən Əlillər Cəmiyyətinin indiki fəaliyyətindən narazıdır. Sizdə bu narazılığa səbəb olan hansı faktlar var? Nəyə görə o işlərdən narazısınız? Bu barədə danışardınız, zəhmət olmasın. Deməli, Quliyev Vahid Sərdaroğlu, birinci qrup Gözdən Əli. Ümumiyyətlə, Gözdən Əlillər Cəmiyyəti 2002-ci ildən ta indiyə qədər, Gözdən Sovet vaxtında, indi yəqin ki, məlumatınız var çoxlarının, Sovet vaxtında, Barif Zeynalın dövründə Gözdən Əlillər Cəmiyyətinin böyük əraziləri var idi, müəyyən büzdəsi var idi. Hansı ki, 2002-ci ildə Səmiyyər Abdullayev Gözdən Əlillər Cəmiyyətinin rəhbəri olaraq gələndən sonra, qeyri-qanuni şəkildə əlbəttə ki, bütün bu ərazilər tədricən satılmağa, talanmağa, bütün cəmiyyətin büdcəsi məhv oldu, bütün bu ərazilər satıldı, talandı. Bunların arasında, misal, hal-hazırda bir sayılı asan xidmətin yeri əvvəl gözlənilərə aid idi. Daha sonra Ağnəmətullah 117-də Səbinə korporativi var idi. Gözlənilər cəmiyyətinin mətbəəsi var idi, hansı ki satıldı, talandı, getdi onlarda. Sonra Hüsarcıyev küsəsində bir ərazi var idi, gözlənilər cəmiyyətinə aid getdi. Ümumiyyətlə, bu tip yerlərə saysaq çoxdur. Yəni. Hal-hazırda da ən son 196 ünvanında Sevinc MTK tərəfindən inşa olunan mənzillə, hansı ki gözlənilər cəmiyyətinin torpağında inşa olunur, ərazisində əvvəl kombinat, 4 sayılı kombinat idi ora, səhv etməsin. İki sayılı, özdə Faki Yusufov 40 qeydir. Hə, 40. Orada bir dəfə sənət vermişdə 196 qeydir. O məhəllə.
Fagisov 40 ünvanı olsun. Orada hal-hazırda inşa olunan 4 bina var. 4 bloklu bina gedir ora. Əslində elə, amma ayrı-ayrı korpuslardır. Hal-hazırda o binalar satışdadır. Oradan sadəcə gözdən əlillər üçün ayrılan deyilənə görə 75 mənzil var. Hansı ki, bu torpağın müqabilində verilir, tikilən torpağın. Bu mənzillərdən də heç bir xəbər yoxdur. Ümumiyyətlə, gözlənilər cəmiyyəti bu mənzillərin varlığı haqqında da heç bir məlumat vermir. Kim gedir, yaxınlaşır ki, bəs ev falan, deyirlər ki, agentliyə ev verir gözlənilərə, gedin oradan alın. Agentliyin də verdiyi evlər ümumiyyətlə müəssər deyil heç bir gözlənilər. Çünki birincisi uzaqdır çox şəhərə. Aramızda elə insanlar var ki, misal üçün şəxsən mən özüm, mənim həyat yoldaşım və iki uşağım da birinci qrup gözlənilərdir. Mənim uşaqlarım gələcəkdə gözlənilərə aid olan məktəbi oxumalıdırlar. Mənə ev verib agentlik Məhəmmədədən. Mən Məhəmməddən məktəbdə yerləşir Gənclikdə. Hər gün səhər mən uşağı necə gətirib aparacağım, indidən bunun fikri götürüb, çünki sentyabrdan uşaq məktəbə getməlidir. Və bu tip nümunələr çoxdur. Bir ailə var, ümumiyyətlə həyat yoldaşı və özü ikisi də gözlənilir. Bunlar uzaqda, hal-hazırda kirayə yaşayırlar, orada mağazaya gedə bilmirlər. Bunlar uzağa düşsələr, yad insanların içində bunların aqibəti necə olacaq? Bu barədə də bir xəbər yoxdur. Yəni, heç bir fikrimiz yoxdur. Ümumiyyətlə, Simyar Abdullayev bütün bunları göz yumur bu hallara. 75 mənzili öz aralarında yəqin bölüb onları da paylaşdırıblar. Çünki o barədə heç bir məlumat vermir. Kim gedir yanına, deyir, yox, orada ev yoxdur, oraya nə bilim, qeyri-yaşayış sahəsinə veriləcək və s. və s. Deməli, mətbuatda da xeyli vaxtdır belə bir məsələ dolaşırdı ki, Gözdənəlilər Cəmiyyətində Nərmanov rayon icra hakimiyyəti ilə birlikdə Gözdənəlilər üçün tikilən binaların qeyri-qanuni paylanması ilə bağlı cinayət işi başlanmışdı və o cinayət işi Bakı Ağır Cinayətlər Məhkəməsində davam edirdi. Onun aqibəti nə oldu? Cəzalanan oldu mu? Mən İsmailov Fikrət Hamiloğlu, birinci qrup gözünləri. Ümumiyyətlə, iki dəfə ağır cinayətə cəlb olunub, Ağır Cinayət Məhkəməsində işə gedib Səmiyyə Rəbdullayevin 2010-cu və 17-ci illərdə. Amma çox təəssüf ki, sudan quru çıxa bilib. Yəni, kimlərinsə köməyi ilə, kimlərinsə vasitəsi ilə, yəni pul gücünə mi deyim. 2015-ci ildə Faygisov 40A-da gözlənilər üçün 132 nəfərlik bina tikildi, belə də mənzil tikildi. Və bu mənzillər tam sağlam insanlara satıldı, belə deyək, 177 nəfərə. Və qanunsuz olaraq bu 177 nəfər gözlənilər yataqxanasında Fətəlixan Xoyski 123A-ya qeydiyyata düşdülər ki, bunlara ev satılsın. Və küllü miqdarda pul alındı cəmaatdan, pul yeyildi. Amma daha sonra cənab prezident gəlib açılışını eləyəndə və bir neçə nəfərə, bir neçə gözlənilərlə özü şəxsən açarları təqdim eləməklə bunların bu işinin qarşısını almış oldu bir növ. Və buna görə də bunların planları suya düşdü və 2017-ci ildən bu məhkəmə prosesi başladı. Amma bunlar təbii ki, sudan quru çıxdılar. Məzahir adlı bir nəfərin üstünə yıxdılar işi. Hal-hazırda yəni, məhkəmədə davam edir. Amma təbii ki, bunlar yenə də cinayətə cəlb olunmurlar. Deməli, 29 dekabrda qurultay keçirilən günü polis zorakılığı ilə üzləşdiyinizi deyirsiniz. Orada kimlər olub və bu barədə nə deyə bilərsiniz? Mən Kərman Vəli Nadiroğlu. Birinci qrup gözlənəli. Bizə, yəni ki, qurultayın 29-una keçirilməsi, harbisa biz bir gün qalmış beləndi, iki gün qalmış bildik ki, qurultay keçiriləcək. Yəni ondan qabaq xəbərimiz yox idi. Yəni biz də öz hüququmuzdan istifadə edərək, yəni orada tam hüququmuz vardı ki, çünki qurultay bizim qurultayızsa, biz də orada iştirak eləməliyik. O məqsəddən getmişdik qurultay keçirilən ünvana. Getdiyimiz ünvanda da ki, yəni mənlə bağım zərər çəkən uşaqlardan yanımda oturan yoldaş Ruslan Şahverdiyev var idi. Halbuki birinci qrup gözlənilirdi. Üstəgəl eşitmə qüsurludur. Yəni onun eşitməsi üçün aparat yerləşdiriblər onun qulağına. Harbisi o aparatında bir 50 min manat qiyməti var. Onu Türkiyədə hədiyə eləyiblər. Yəni o uşaq da etirazını bildirəndə onu da orada sürütlədilər.
Yani biz qurultayda iştirak eləmək istəyirdik. Polislər, töklər bizim üstümüzdəki yani mane oldular ki, bizi oradan fikirləri dağıtmaq idi ki, bizi oradan uzaqlaşdırsınlar, rahat qurultayı keçirsinlər. Biz nə qədər də orada dedik ki, bizim ixtişaş törətmək məqsədimiz yoxdur. Biz gəlmişik sadəcə qurultayda iştirak eləmək. Amma olan fikri o idi ki, bizi oradan dağıtsınlar. Çevik polis alayını dəvət elədilər ora. Hələ üstəcəl qara maskallar da var idi orada. Yəni ki, biz səsimizi çıxardanda ancaq bizi zor tədbiq edərək dağıtdılar, maşınlara basıb apardılar bölməyə. Yəni tək öz adımdan iştirak eləmirəm, orada bölməyə gedən bir 12 nəfər yoldaş var idi. Ondan əlavə uşaqlar da var idi orada. Yəni ki, ancaq bir dənə məqsədləri o idi ki, bizi oradan uzaqlaşdırsınlar. 37-ci polis bölməsini aparıb, yəni ki, səbəbsiz yerə 2 saat, 3 saat saxladılar ki, qurultay bitsin, biz buraxsınlar. Elə-elə də elədilər. Sizin indi burada bugünləri toplaşmağınızın səbəbi, əsas səbəbi nədir? Nəyə etiraz edirsiniz? Yəni, etirazınızın əsas səbəbi nədir? Bununla bağlı. Niyə görə burada, qapalı yerdə toplaşmışsınız? Yəni, belə bir imkan yoxdurmu? Yəni, gözdən əlillər cəmiyyəti üçün, gözdən əlillərin özü üçün elə bir şərait yoxmu? Yəni, sizin klubunuz, ondan sonra hər hansı bir yer yoxdurmu orada toplaşasınız? Gözəl sual idi. Əvvəlcə özümü təqdim edeyim. Mən Xəlilov Abdullah, 1-ci qrup Gözdən Əlil. Bu suallar çoxdur. Belə suallar çoxdur. Elə biz də bax bu suallarımızın cavabını axtarmaq üçün bugün məcburuq hansısa bir obyektə yığılaq, problemlərimizi bir-birimizə deyək, bir problemlərimizi işıqlandıraq, sizlərdən xahiş edirik. Məndə olan məlumata görə bu faktlarla belədir ki, vaxtında olub. Vaxtında cəmiyyətin sekləri olub, məşğul olublar yoldaşlarımız, həm onların psixologiyası yaxşı olub, həm maddi vəziyyəti yaxşı olub, mədəniyyət evləri olub, hər hansı bir fəaliyyətlə məşğul. Bugün onlar yoxdur, heç biri yoxdur. Yalnız bugün biz bu boyda cəmiyyət, neçə min üzvü olan bir cəmiyyət WhatsApp qruplarında yalnız biz bir-birimizin problemlərlə tanış oluruq, bir-birimizi tanıyırıq, toplaşırıq bir yerdə. Bax, bugün toplaşmağımızın məqsədi də odur. Bəli, təbii ki, bizim bir mədəniyyət evimiz, klubumuz olsaydı, biz orada görüşərdik yoldaşlarla. Yəni, mən bir nümunədir verim bu yaxın günlərdə, keçən ilin dekabrın 22-sində ki, Sumqayıtda keçirilən, Gözdən Əlilərin Sumqayıt konferansında ki, biz gedəndə, o məhlədə yerləşən xeyirşər yerində keçirilir. Təsəvvür edirsiniz? Xeyirşər yerində biz orada getdik, oturduq, ona qulaq asıq. Yəni, təbii ki, orada müəllimlər bəyər qeyd edədilər ki, formal bir şey idi, biz orada etsinə. Məsələn, mən özüm Abşeron rayon qeydiyyatındayım. Mən bugünə qədər orada nə vaxt seçki keçirdi bilmirəm. Yəni, problemlərimiz əslində çoxdur. İndi bu reportajın o qədər də böyük bilirəm ki, imkanımız yoxdur onu genişləndirmək. Məsələn, bugün cəmiyyət rəhbəri olaraq bizim yanımızda yoxdur cəmiyyət rəhbəri. Biz hər hansı bir problemimizi yalnız cəmiyyət üzvləri olaraq toplaşıb, gedirik, işıqlandırırıq. Sağ olsunlar ki, bəzən də nail oluruq, nələrəsə müsbət nəticələrimiz olur. Yəni, bugün cəmiyyət rəhbərinə yaxınlaşırıq orada, bugün yoxdur sabah, hansı ki bizim vəziyyətimiz də ona imkan verir. Məsəl üçün, mən Sumqayıtdan gəlim Nərmanovda cəmiyyət rəhbərini görüşüm. Ki, bugün kiminsə biz özümüzlə ikinci bir adam da gətiririk kömək üçün. Yəni, mən bu siyahını geniş deyərdim ki, imkanlarımız yoxdur. İndi burada da bax, Fariz qardaş, buyur Fariz, sən də nə problemi tut mikrofonunu. Davam elə. Təşəkkür edirəm. Ümumiyyətlə, bizim bu yoldaşlar da danışdı. Cəmiyyətin, yəni sədrinin bizim hüquqlarımızı pozduğu kimi, bizim ölkədə birinci qrup, ümumiyyətlə, gözlənənlərin çox sahədə hüququ pozulur. Baxın, elementar bir məsələni stat gətirim sizə. Baxın, ölkədə 30-a yaxın kommersiya banka var. Onların demək olar ki, heç biri artıq müəyyən birini çıxmaq şərti ilə, heç biri birinci qrup gözlənənlərə kredit vermir. Biz adi gedirib dövlətin bizə verdiyi təqaüd kartı olsun, pensiya kartı olsun, müavinət kartı olsun, biz onu belə gedib sərbəst şəkildə biz onu banklardan əldə edə bilmirik. Biz ya gərək kimsə sağlam ailə üzvlərimizdən varsa, ya onlara, ya dostumuza, ya tanışımıza, ya qohumumuza, onlara etibarnamə verib, gedib onlar bizim əvəzimizə o kartı götürməli ki, o ki də qalırlar kredit. Bizim ən azından, yəni, İşləyən adama o qədər də yəni etibar yoxdur. Bu sabahlar bu işini itirəcək, itirməyəcək bəlli deyil. Amma bizim ən azından dövlətdən dayanıqlı maliyyə gəlirimiz var. Yəni bu da bizim pensiyamız, müavinətimiz, təqaüdümüzdür. Dövlət bunu bilə-bilə, amma bizə heç bir kommersiya bankı, hətta pensiya aldığımız iki kommersiya bankı, ölkədə iki müvəkkil bank həyata keçirir. Heç bir bank bizə kredit vermir. Nəinki bank məsələlərində. Ümumiyyətlə, nəqliyyat sahəsində. Baxın, bir il yarıma qədərdir ki, bu nəqliyyat sahəsində mübarizə. O sahədə də mübarizə aparırıq.
nəqliyyatı biz indiyənə qədər Bakubas MMC vardı. Pandemiyadan qabaq çox gözəl də çalışırdı bu dayanacaqların səsli deməyi ilə bağlı. Yəni səsli səsləndirməsi ilə bağlı. İndi bir avtobusda eləyiblər, o da iki avtobusda eləyirlər, o da gözə xatir və salam. Qalanlar da eləmirlər. Gözlənənlər çox əziyyət çəkir. Çox önəmli bir şeydir. Çox, çox bu həqiqətən yəni önəmli bir şeydir. Xüsusilə də Bakı şəhərində yaşayan, fərqi yoxdur Bakının harasında yaşayır, yaşasın. Gözlənənlər üçün çox çətindir. Yəni biz bəzən deyirik, sürücüyə deyirik ki, filan yerdə yəni saxlayarsan düşərik, keçir gedir, gözdən əlidir də görmür. Bu necə bilsin? Yani bundan çıxır. Bunun ayso, yəni yadından da çıxır. Bax bu kifayət qədər bizim problemlərimiz var. Baxın, sizə bir nümunə göstərəcəm. Baxın, bu bizim möhrümüzdür. Bizim imza atmağımız üçündür. Bunu heç bir kommersiya bankı, çox qurumlar bunu tanımır. Heç bir qurum tanımır. Gedirsən bankda etibarnamə verirsən, imza etibarnaməsi, pensiya kartını götürməyə. Ondan sonra imza etibarnaməsi verdiyin şəxsin imzasından sonra bunu götürüb çəkirlər. Yaxşı, sən bunu tanımırsansa, niyə onda mənə etibarnamə götürməlisin? Niyə onda etibarnamə verirəm? Niyə mənə dağadaşa salırsan? Kifayət qədər, xırtdəyə qədər Azərbaycanda gözlənənlərin problemi var. Eldar müəllim, yaddan çıxan məsələlər, ümumiyyətlə, gözdən əlillər, Respublikada olan gözdən əlillər cəmiyyəti deyə, gözdən əlillər hamısı bu cəmiyyətdə indiki elə Səmiyyər Abdullayevin cəmiyyəti kimi tanınan cəmiyyətdə təmsil oluna bilirmi? Onların hüquqları müdafiə olunurmu? Mən bugün onu deyərdim ki, bugün gözdən əllər cəmiyyəti, gözdən əllərin problemlərinlə məşğul qətiyyən olmur. Nəinki məşğul olsun. O gözdən əllərə problemlər yaradır. Səmiyyər Abdullayevin başına yığışmış saxta birinci qrup əlillər var ki, onlarla iş görür və onlar yararlanır ancaq cəmiyyətdən. Bir neçə nəfər adamdılar. Onlar Səmiyyər Abdullayevdən əl bir olub, gözdən əllərin, necə deyərlər ki, başına zorab övürlər. Belə deyərdim mən. Və gözdən əllər cəmiyyəti bir gün gözdən əllərə problemlər yarada-yarada gedir. Elə belə sözlə demirəm, faktlarla göstərmək olar. Neçə gedək adamlar tapaq, onlar da bilirlər. Həmin ki, o qurultaya girmək istəyənlər, kimlər ki çıxıbdı, mani olublar, polis çağırıblar, həmin adamlar da neçə ildir ki, 2002-ci ildən bu yana o cür Səmiyyərlə bir yerdə gözdən əllərə problemlər yaradırlar. Hansı ki, 12 mərtəbədə o dediyimiz Faiq Yusufov 40-da olan əl bir şəkildə Səmiyyərlə o binanı kənar, yəni gözü görən adamlara dələduzluqla satan adamlardır. Həmin adamlardır. Onlar bir banda yaradıblar, gözdən əllərin başına oyun açırlar. Sonda mətbuat vasitəsi ilə kimə müraciət etmək istəyərdiniz və müraciətiniz nədən ibarətdir? Müraciət dedikdə, onsuz da gözdən əllər neçə ildir daha o məhkəmə qalmadı, başqa yerlər, hər hansı bir instansiyalar qalmadı. Şikayət edirlər, bu dəqiqə şikayət edən başqa gözdən əllər də mən tanıyıram. Evləri uğrunda, yəni onun hüquqlarının pozulması barəsində hələ ki baxan yoxdur. Belə görünür ki, ancaq gözdən əllər yalnız və yalnız prezidentə müraciət eləməlidir. Çünki dövlətin başqa qurumlarında həqiqətən cəmiyyətin şikayətlərini, problemlərini araşdıran bu gözdən əllərin bir orqan yoxdur. Mən bunu görürəm neçillərdir.